Hello children. Salam uşaqlar. Bugünkü dərsimiz 2-ci sinif dərsliyindəndir. Unit 1, Lesson 1. Bölmə 1, Dərs 1. E, niyə görə dərs 1-i e, tezliklə paylaşırıq? Çünki bəlkə də dərslərimizi paylaşmışıq. Yəni e, martda karantin müddətində məktəbdə yardıqaldığınız dərsləri paylaşdıq ki, siz həmin müddətdə öyrənəsiz, dərslərdən geri qalmayasınız. Amma artıq bildiyiniz kimi sentyabr ayı gəlir və e, Əgər siz 3-cü sinfə keçirsizsə, 2-ci sinf təkrar etmək üçün, üçün yaxşıdır. Əgər 2-ci sinfə keçirsizsə, 1-ci dərsdən etibarən sözləri öyrənməyiniz daha məsləhətdir. Başlayaq. Nice to meet you tanışlığımıza şadam və ya hələ görüşdiyimizə şadam kimi tərcümə olunur. Hər zaman kimi ilk öncə sözlərlə başlayırıq ki, daha sonra şəkilləri təsvir edə bilək. Welcome, xoş gəlmisiniz. Bir daha. Welcome. Hello, salam. Hi, salam. Hello, hi, həm fərqi 1-ci sinifdə keçmisiz ki. Hello, hər kəsə müraciət edə bilərik, hər kəsə deyə bilərik. Hi, daha məsləhətdir ki özümüzdən böyüklərə deməyək. E, yəni öz yaşıdlarımız və ya hətta özümüzdən kiçiklərə deməyimiz yaxşıdır, çünki e, hi ictimai yerdə və ya hətta ki özümüzdən böyüklərə deməyimiz bəyənilmir. What's your name? Adınız nədir? Bir daha, what's your name? My name is Layla. Mənim adım Layladır. Bir daha. My name is Layla. Leyla. Leyla yəni, yenə təbii ki, hər kəs öz adını deməlidir. How are you? Necəsən? Bir daha. How are you? I am fine. Mən yaxşıyam. Bir daha. I am fine. How old are you? Neçə yaşın var? Bir daha. How old are you? I am 8. Mənim 8 yaşım var. Və ya uşaqlar I am 8 years old. Eyni məna verir, yəni mənim 8 yaşım var. Nice to meet you. Taşdığımıza şadam və ya görüşdiyimizə şadam. Bir daha nice to meet you. Look and see. Bax və de. Welcome to school. Məktəbə xoş gəlmisiniz. Hello və ya hi dostlarınıza salamlaşa bilərsiz. İkinci şəkllə baxırıq. Burada müəllim uşaqdan adını soruşa bilər. What's your name? O da cavab olaraq My name is Murad bu formada deyə bilər. Nice to meet you taşlığımıza şadam. Bu formada şəkil təsvir etmək olar. Daha sonra describe, yəni təsvir et burada da istəyir bizdən. Burada uşaqlar bir-birindən how are you? Necəsiz? I am fine, thanks. Mən yaxşıyam, təşəkkür edirəm kimi e, dialoq qura bilərlər. Eyni zamanda introduce yourself, şəkil 4-də, yəni özünü təqdim et. Introduce yourself özünü təqdim etməkdir. My name is Murat. I am 8 years old. Mənim adım Muratdır. Mənim 8 yaşım var. Və ya h də qarşılıqlı sual verə bilərlər ki, What's your name? Sənin adın nədir? My name is Murat. How old are you? Neçə yaşın var? I am 8 və ya h də I am 8 years old. Mənim 8 yaşım var və ya h də neçə yaşınız varsa 9, 7 əsasən ikinci sinif uşaqlar 8 yaşlı olur, ona görə 8 dedim. Bu formada dialoq qura, qura bilərlər adını soruşa bilərlər, neçə yaş olduğunu soruşa bilərlər. Interest yourself, yani özünü təqdim et. Keçək sözləri bir daha. Welcome, xoş gəlmisiniz. Hello, salam. Hi, salam. What's your name? Adın nədir? My name is Leyla. Mənim adım Leyladır. How are you? Necəsən? I am fine. Mən yaxşıyam. How old are you? Neçə yaşım var? I am 8. Mənim 8 yaşım var. Nice to meet you. Tanışlığımıza şadam və ya görüşdüyümüzə şadam. Bu formada uşaqlar, əgər hər hansı bir çətinliyiniz olarsa, rəy bildirməsində qeyd edə bilərsiniz. See you next lessons. Növbəti dərslərdə görüşənədək.